deyim haralıyam. O gözəl yurdu, neçə ustadları minxanə qurdu. Hər qarış torpağı xəzinəm oldu. Bir cənnət bucağım, elim şamaxı. Hər tərəf ocaqdı, pirdi bu yurtda. Bir saat yolunda durdu bu yurtda. Şeyx Eyyub çırağdı, nurdu bu yurtda. Pirqulu cənnətim, elim şamaxı. Cangu meşəsi tək kahkeşanım var. Aləmə sığmayan şöhrət şanım var. Nanəli bulağım, ay camalım var. Düşmənin gözünə ox düşamaxı. Xəqani buyurdun sənət incisi. Seyrəzim qəzəlin dür incisi. Sabiri günəşdi səhhət incisi. Nəsimi nəfəsli elim şamaxı. Alimin muğamı dünyanı gəzər. Neçə ustadları məclislər bəzər. Mirələmi, Elnarəni deməsəm, bax məndən küsər. Yaşanur məkanım, elim şamaxı. Deyim bu sözləri qalsın yadigar. Hüsnünə nəğmədi, çiçəkli bağlar. Talıbın sözləri ətir qoxuyar. Çilər nur üzünə, cənnət şamaxım. Çilər nur üzünə, cənnət şamaxım.